xoş gördük. Salamam. Kimsə qoşulmuşdu. Əslində desən çıxdı. Hmm. Yaxşı. Demək, hər birinizi xoş gördük. E, demək, sizə belə deyək də dövlət quluğuna hazırlıqda. Səsim gəlir, elə? Hmm. Bəli, gəlir. Hə, demək, tanış olaraq mən e, özümü təqdim edeyim. İcazə atıb e, belə deyək. Ətələskoloq sahəsində 10 ilə yaxın təcrübəm var və hüquqnasam, e, həm də ikinci ixtisasım hüquqnaslıqdır. Burada e, belə deyək, şəxsləri bir-bir belə deyək də təxmin tanıyırıq. Amma bir də tanış olaq da. Fərid bəy görürəm. Fərid bəy, eee, bə sizdə ixtisas nədir Fərid bəy? Psixoloq, ingilis dili və ədəbiyyatı. Aha, lap yaxşı. Məqsəd bəy, Əm, belə fikirləşəm amma belə deyim, kateqoriyalı. Belədir, bələdiyyədə indi ona bağlı məlumat verəcəm. Məksəd bəy. Belə salam izahat bəy. Salam, salam. Sizdə nədir ixtisas? Fizika. Hə, fizika. Ə, Lələxan xan sizdə? Tarix, coğrafiya. Hə, tarix. Fəsal xanım? Standartlaşma siçtəsi. Bəli standartlaşdırma, sertifikasiya. Aha, başa düşdük, bla bla. Demək, təbii ki, bu imtihsasin ilk növbədə bəzən suallar olur ki, mənim falan imtihsasim var, mən belə deyək də, hansı vəzifə qrupunu seçə bilərəm və s. Yəni vəzifə qrupunun seçilməsi və belə deyək də, bir qoy bir dənə başdan bir məlumat verim. Əslində cədvəl qurulanda, gözəl insanlar, cədvəl Məsələn bu həftə qurulur, gəlen həftədən başlanılır. Baş üstə düz necə? Amma ə, mən istədim ki ə, həm ümumi məlumatı bir daha vermək üçün, həm ə, artıq qanunvericiliyə giriş ə, rahat şəkildə giriş eləyək və mən sizə tapşırıqlar verim. Orda təbii ki cədvəliniz var, e. orda qanun və yetən məntiq dərsi olmalıdı. Bu gün qanun dərsi keçəcəyik, danışacağıq, ümumi məlumatları və konstitusiya ilə bağlı üçün orda məlumatları dəyəndəşdirmə şəkildə daha doğrusu 123-cü maddələri danışacağıq. Ə mantıq dərsi olmayacaq, yaxşı? Gələn həftədən artıq o cədvəl işə düşəcək. 1 3 5, yaxşı? Yaxşı. İndi ə, sizdən ixtisaslarınızla bağlı soruşdum. Çalışın ə, ilk öncə belə danışaq da aramızdakı işin ə, keyfiyyətinin nə qədər yuxarı olması müəllimlə bərabər ə, təbii ki, tələbənin də, namizədin deyək də burada, namizədin də ə, belə deyək də işə yanaşmasından çox şey aslıdır ə, ə şəxs nəin əməl eldi? Şəxs verilən tapşırıqları icra etməlidir, dərsdə ə, aktiv olmalıdır. Mən xoşuma gəlir ki, səsi təbii ki, ə, dərs mühitünüzü biraz çalışın mümkün qədər indi ə, mümkün olduğu qədər rahat qurun. Ə, dərs mühitünüzü rahat qurun, yəni dəstlərə qoşulanda və s. e də çalışın ki, rahat mühitdə dərsə qoşulasınız. Səsi açır danışa bilərsiz. Əgər ə bəzən də ola bilər ki, müəyyən hallarda ə, dərsə yalnız qulağa sa bilərsiz məsələn, onu da ə, belə deyək də şəxsiyə yaz şəxsiyə deyil, sən qrupsiya yaza bilərsiz. Burada olan çata da yaza bilərsiz ki, mən ə, səsi bu günləri aça bilmirəm. Yaxşı? Yəni mən də arada bir də görüsüz, şəxs açmır, 3-4 dəfə, 5 dəfə təzəyə gedirəm ki, aç, niyə açmırsan bala? Yəni bunlara qarşı da şəxs nə etməlidir? Bu məsələləri qaydasına qoymalıdır. Bir də internetlə bağlı siz onlayn qoşulursunuzsa, çalışın ki internetiniz sağlam olsun. Eee, və belə. İndi eee, belə deyə də qanunvericilik, bu bilirsiniz, sahələrin bu istiqamətdə ən yuxarı gələn qanunvericilikdir. Həm test mərhələsində, həm də qarşıdakı müsahibə mərhələsində sizin qanunvericilik olan münasibətiniz, sizin qəbul olmanıza ə çox böyük kömək edəcək. Test mərkəzində bilirsiniz 100 mümkün sualdan 40 dənə sual qanun vericilərdən gələcək və müsabibə mərkəzisi də demək olar ki, 90-ı qanun vericiliyi bilikləri əsasında həyata keçiriləcək. İndi qəbulla bağlı kimin konkret sualları varsa, kimdə sual yaradacaq məqamlar varsa, onları qeyd eləsin və o konkret sualların üzərindən mən cavablar verim və konstitusiyaya biz başlayaq. siz bunu mənə bir sual vermək istirdim. Hə, sizdə o səs ilə bağlı biraz mən eşitmirəm açığı çox yaxşı gəlmir səsin. Bəli. Bəli, bəli. Buyurun. Eşidirəm, amma buyurun, buyurun deyin. Eee, bir şey soruşmaq istirdim. Tutaq deyim, fevral ayında imtahan olur. Ondan sonra müsahibəyə görə vakant yerlər buraxılır də elədir. Ay sağ ol. Bəli, bəli. Qoy onunla bağlı bəli. Məsələn Mən yaşadığım ərazidə, yəni mənə uyğun həmin vaxtda vakansiya A, olmadı. Olmadı. Zətfətə də məsələn, məsələn e, yenidən gəlmə imkan e, gəl gəl imkan imkanı elə gəlmə ilə yərsəcər ay imkanı olsun. İki aydan birdir demək. Hə, bir dənə suanızın son hissəsini eşitmədim. E Sonra bilmək istəyirəm. Bəzi şey, məsələn, mənim imtahanından sonra, test imtahanından sonra mənə uğurlu vakansiya buraxılmır. Daha ki mənim xadam olduğumda özümü uğurlu görmürəm. Hı? Yəni o mənim şansım var da gələn dəfəki imtahanlardan sonra hər dəfə vakansiya buraxılanda, yəni hə, Bəli, mən başa düşdüm çağıza. Bəli, tamamilə başa düşdüm. Mən ona izaf edirəm. Ə dövlət qulluğu vəzifələrinə qəbul, dövlət qulluqçuluq qanununda bu geniş şəkildə öz əksini tapır. Nədir məsələ? Hal-hazırda vəziyyət necə olur? Onu sizə deyim, təcrübə nədir? Onu deyim isə qaydaya da əsasən hər bir test imtahanından uğurla keçən namizə 5 il hüquqi qüvvəsi olan sertifikat verilir. Və bu 5 il o demək idi ki, həmin şəxs 5 il ərzində musaibələrə qoşula bilər. Bu ən təzə qaydalarla isə ildə 5 dəfə pulsuz qoşula bilər. 5 dəfədən çox olduqda artıq müəyyən ödəniş edərək qoşula biləcək. Hə, indi tutaq ki, birinci musaibənizdə siz qoşula bilmədik, yer tapa bilmədik. Birinci yaxşı olar ki, məsləhət odur ki, yerindən aslı olmayaraq dövlət qoluğunun musaibə mərkəzində iştirak edib, orada təcrübə toplamaq üçün siz Ə baş buradasınız müsahibələrə. Bu birinci ə, sizə ə, düzgün yol budur. Əgər yo mümkün olmadı, gedə bilmirəm, çıxa bilmirəm, birbaşa istədiyim yerdə iştirak eləyəcəm deyirsizsə, ancaq ə, olduğunuz ərazi ilə bağlı çıxan vakant yerləri gözləyirsinizsə, ə, yəni gözləyə bilərsiniz, orada problem yoxdur. Yəni növbəti müsahibələrdə də siz sənət qəbulu eləyə bilərsiniz. Aha, demək, yəni tutaq ki testdən keçib bir müsabiqəyə getdim, nəsa alınmadı və keçmədim də tutarcı. Yeah. Yəni yenə də şansın var da 5 il ərzində müsabiqələrə qoşulmaq. Şans deyil o, bu nə şans? Yəni dəqiqdir. Mən sizə dəqiq dedim axı məsələn. Dəqiqdir o. Nə şans olsun çünki. Yəni 5 il ərzində 5 dəfə 5 il ərzində. Yo, 5 dəfəni dəfə də də boş də dinli? 5 hmm. il ərzində sertifikatсына neçə il verilir? 5 illik. 5 il. il də siz də o 5 il ərzində çıxan ə, təbii ki nəyə uyğun və aldığınız bala uyğun ə, və eyni zamanda ixtisasınıza uyğun vakant yerlərdə siz iştirak edə biləcəksiz. Yaxşı. Üğlərçə tutaq ki BB kateqoriyası üzrə aldım sertifikat. İndi yəni dərhal sonra ə, başqa kateqoriya üzrə hazırlanıb almaq olar. Sertifikat almağın mənə məhdudiyyəti yoxdur. Baxma. Heç bir məhdudiyyət yoxdur. Heç bir məhdudiyyət yoxdur. Hər imtahana girə bilər, şəxs. Bir dəfə aşağı vəzifə qrupu, bir dəfə biraz daha yuxarı vəzifə qrupundan sertifikat ala bilər. İstər başqa orqanada, eyni vaxtı sənəd verə bilər. Testdən və müsahibədən keçib qalıb namizəd olmasından aslı olmayaraq oradan imtina edib başqa yerə gedə bilər. Baş üstə, yəni buna bağlı belə bir məhdudiyyətlər, ümumiyyətlə məhdudiyyət yoxdur. Hər halda ola bilmək sualı məlumat. Buyurun, buyurun, buyurun. Kimin sualı var başqa? Aha. Yaxşı, bizim dillərimiz eşidirsiz, Fərid bəy, Məksəd bəy, Layxan. Bələ belə eşidirəm. Maaf yəni. Stanna və eşidir. Aha. Demə. Eee, yenə kimin sualı varsa belsin. Yəni mən istəyirəm ki, biz sahəni, sahənin tətbiqi ilə bağlı. Yəni bu günləri dövlət quluğu məsələləri necə tənzimlənir, onu azdan çoxdan bilmək yaxşıdır. Ona görə də kiminsə sualı varsa, qaranlıq qalan məqam varsa, sual verə bilər. Yəni yenə deyirəm də ilk dərslik, ikinci dərslikə giriş edilir, ümumi suallara cavab verilir, konstitusiyadan danışılır və s. Kiminsə sualı varsa qeyd edəsiz. Yaxşı. Yoxdursa sualınız, yəqin edirəm ki, onda məlumatlarımız kifayət qədərdir. Ha, hə, demək, başladıq. Başladıq hardan? Bilirsiniz, sizin qanunvericilikdə sizin burada proqramınız var. Bu proqram belə deyək də. Hə? Bu proqram nələrdən ibarətdir? Məsələn, sizə deyim də, yəni fiziki belə göstərib ki, bilirsiniz də, nədir məsələ? Dövlət imtahan mərkəzi saytına girdi ə demək fəaliyyət istiqaməti dövlət qulluğunu seçdi. Eee ondan sonra dövlət qulluğuna qəbul ə, demək bizə deyən, hə. Test imtahanı proqramı düzdür. Və bu test imtahanı proqramı birincisi görürsüz də, bu proqram ilkin test imtahanı verənlər üçün nəzərdə tutulub. Görürsüz, qanun vericiləri. Və burada nəyiniz var? Proqramınız var. Sizin Proqram budur və biz bu proqram əsasında sizə bu materialları, sizə düşən hissələri biz nə edəcəyik, tədris edəcəyik. Nə isə, əsas məsələmiz ə, bu deyil. Bu proqrama aşağı yuxarı hər kəs imtahanlara hazırlaşanda çalışır ki, maraqlansın. Ə, bir şeyi diqqətinizə çatdırım ki, vəzifə qrupları olsun da bilirsiz. Həmin o vəzifə qruplarını biri-bir, məsələn, mən BA vəzifə qrupu istəyirəm, B bir istəyirəm. Bəli, əlbəttə ki, daha yuxarı vəzifə qrupunu istəmək çox yaxşı haldır. Çox yaxşı aldı. Lakin bunların proqramları eyni oxşardır. Yəni Azərbaycan deyirik bütün vəzifə qruplarında eynidir. İnformatika müəyyən fərqlər, məntiq çox xırda fərqlər, söhbət B ilə BB-dən be gedir. Qanun vericidə də 3 tənə qanun BA-da çoxdur. İzbati icra, anbuçman və normativ hüquq aktları haqqında konstitusiya qanunu. Bu 3 dənə qanun fərqi ilə, demək olar ki, bu e, proqram fərqi ortaya çıxır. Amma əsas fərq orada nədir? BA qrupunda açıq suallar var və açıq suallar 1 yox, 2 balla qiymətləndirilir və e, keçid balı BA-da 84-dür 120 baldan, BB-də isə 100-dən 65 düz cavab yazmaq kifayət edir səf düzü aparmır. BBD-də isə bilirsiniz, sualların hamısı ə, qapalı formada olur. Nəsə keçək nəyə? Konstitusiyaya. Konstitusiya birinci dərslidir. Konstitusiya bilirsiniz, ə, əsas qanundur. Ə, digər qanunlardan, nəsə qanunla fərqi ondan ibarətdir ki, Azərbaycan Respublikasının konstitusiyası nə ola bilər? Nə kimi fərqləri var? Kim deyə bilər? Yəni belədir. Hə, yəni qanunundan daha yüksək hüququ və məhdudiyyət. Sonra referandumla qəbul. Bəli, referendumla, eee, qəbul olunur. Sonra Ayısa, ol. məən əsas fərqlərdən birisi nədir? Düzgün qeyd elədiniz. Konstitusiya referendumla qəbul olunur. Yəni nədə qəbul olun? Ümumxaq səs verməsində qəbul olunur. Bəli. Yəni hər hansı bir orqan bunu qəbul eləmir. Bunu bu xalqa məxsusdur məsələn. Yəni konstitusiyada onun mətni hissəsində biz onu dəyişiklik eləmək, konstitusiyanı qəbul eləmək yalnız xalqın ixtiyarına verir. Amma qanunlar isə təbii ki Milli Məclis, yəni qanunverici hakimiyyəti orqanının səlahiyyətində olan məsələdir. Konstitusiya 1995-ci il noyabrın 12-sində ümoxaqsəs verməsində referendumla ki, bu dilib 1995 noyabr ayının 12-sində. Bunu yadda saxlayırsınız, onun tarixi xüsusiyyətlərini yadda saxlayırsınız. Belə bir məsələn bax görürsüz, burada məsələn, bəs bizim indiyə qədər biz kimisə qeyd etmişdik də sinif dərsinə olan varsa bilir bu məsələləri. Azərbaycan Respublikasının təbii ki, indi hal-hazırdakı konstitusiyası bilirsiniz 1991-ci il Azərbaycan müstəqil olduqdan sonra qəbul olunmuş konstitusiyadır. Amma buna qədər bizim konstitusiyamız Azərbaycan Respublikasının konstitusiyası olub, elə deyil? Ona görə də biz deyirik ki, 1921-ci il, 1927, 1900, demək 37 və 78-ci illərdə ə, nə olub? Azərbaycan Respublikasının ə, konstitusiyaları ə, qəbul edilmişdir. Düzdür? Sonra keçək konstitusiyanın edilmiş əlavə və dəyişikliklər məsələlərinə. Hər bir Ə, qanunun özündə belə nə olur? Qanunun özündə belə ə, təbii ki, dövrün tələbləri nəzərə al alınaraq nə olur? Müəyyən əlavə və dəyişikliklər edilə bilər. Düzdür? Elə konstitusiyanın özündə də bu istisna edilmir. Məs 2002-ci ildə ə, avqustun 24-də dəyişiklik edilmişdir. 2009-cu ilin martın 18-də əlavə və dəyişikliklər edilib. 2016-cı il ən sonuncu əlavə və dəyişiklik 2016-cı sentyabrın 26-na aid edilmişdir. Yaxşı? Bax gördüz 2002, 2009 və 2016. Amma bir fərq ondan ibarətdir ki, 2002-də yalnız dəyişiklik yədir. Yaxşı? Amma 2009 və 2016-cı illərdə isə həm əlavə, həm də dəyişiklik edilmişdir. Digər, məsələnimiz Ə, təbii ki, konstitusiyanın burada bura giriş hissətdə, bax görürsüz bu birinci səhifə məhsəl, ə, çox üzr istəyirəm. Qeyd eləmədiniz. Mən sizə material atmalıyam. Bir dəqiqə, siz də oradan yəni izləməlisiz bunları. Bir dəqiqə. Olağınız Zəmtəlin. Bəli, görüm. Üssün kitabı yəni 77-dən oradan izləyib. Yəqin ki bütün materiallar burada olsuna hə, uyğundur. Konstitusiyanın ə, təbii cismi problemi yoxdur. Hər yerdə eyni şəkildə. Bəli, izləyə bilərsiz. Mən amma yenə də burda bu bordu da, bəzi bu materiallar stabil olaraq təmin olunur. Demək, konstitusiya, hə, düzdür? Konstitusiyadan biz ə, danışırıq. Giriş hissəsi ilə danışırıq. Giriş hissəsində ə, söhbət nədən gedirdi? Giriş hissəsində söhbət konstitusiyaya ə, edilmiş əlavə və dəyişikliklərdə gedir. Təbii ki, bu hissə var, i̇ki, bu, bu hissə, bax burda bir dənə səhifə vardır, ilk səhifədə belədir. Bu ilk səhifə giriş hissədir. Yəni başlanğıc hissədir. Konstitusiya, konstitusiyada bu ne, necə adlanır? Deyir, pream bula. Məsələn, hər hansı bir qovestə və sənəd deyir pro sənədin giriş hissəsi də hər hansı bir sənəd. Bəli, bəli, sənədin giriş hissəsi deyə bilər, pream bula adlanır. Demək, digər məsələ, təbii ki, hər bir istər konstitusiya, istər hər hansı bir qanun qəbul edilərkən nə olur? qəbul hə? edilir. dərjə edilir. Hə?